Bir çox hallarda vətəndaşlarımız əmək pensiyası və sosial müavinəti bir-birindən fərqləndirməkdə çətinlik çəkirlər. Əmək pensiyası vətəndaşlarımızın illər ərzində göstərdiyi əmək fəaliyyətinin nəticəsi olaraq ümumi əmək stajını əsasən təyin olunursa, sosial müavinət əmək pensiyası üçün tələb olunan staj və pensiya kapitalı olmayan vətəndaşlarımıza dövlət tərəfindən edilən sosial yardım mexanizminin bir parçasıdır. Bir sözlə, əmək pensiyası kifayət qədər stajı olan sosial müavinət isə minimum stajı olan və ya heç vaxt işləməyən insanlara təyin olunur. Bəs sosial müavinət alan insan əmək pensiyasına keçid edə bilərmi? Bilindiyi kimi, əmək pensiyasının məbləği müavinətin məbləğindən bir çox hallarda daha yüksək olur. Bu səbəbdən sosial müavinət alan insanlar əmək pensiyasına keçid etməkdə maraq göstərirlər. Bəs qanunvericilik buna nə deyir? Aşağıdakı hallarda sosial müavinətdən əmək pensiyasına keçid etmək mümkündür. Bir uşaqlıqdan sağlamlıq imkanları məhdudluğu müəyyən olunan şəxs müəyyən dövrdən sonra ikinci və ya üçüncü qrup əlilliyi müəyyən olunmuşdur. Həmin gəncin səhhəti imkan vermiş və əmək fəaliyyəti göstərmişdir. Əgər 30 yaşına çatdıqda ümumi 5 il stajı və fərdi hesabında 9000 manat pensiya kapitalı toplayarsa, əlilliyə görə sosial müavinətdən əlilliyə görə əmək pensiyasına keçid edə bilər. 2. 57 yaşına çatan qadın 3 övladı olduğuna və müavinət yaşı çatdığı dövrdə işləmədiyinə görə yaşa görə sosial müavinətlə təmin olunmuşdur. Həmin qadının keçmiş dövrdə minimum 25 il stajı mövcud olduğu və əmək pensiyası yaş həddinə çatdığı halda yaşa görə sosial müavinətdən yaşa görə əmək pensiyasına keçə bilər. Bu misaldakı qadın vətəndaşımızın əgər 1 yanvar 2006-cı ildən 1 iyul 2018-ci ilədək fərdi hesabında minimum pensiya kapitalı varsa, ona 2006-cı il tarixədə 25 il stajın tanınmasına yol verilmir.